başım üstə məğrur məğrur dalğalanan bayrağına canım qurban Azərbaycan ruhuma can cismim üçün vətən olan torpağına canım qurban Azərbaycan torpağına canım qurban Azərbaycan başım üstə Sentyabrın 27-sindən başlayan 44 gün davam edən Dağlıq Qarabağda daxil olmaqla işğal altındakı ərazilərimizin qaytarılması ilə nəticələnən vətən müharibəsi tariximizin ən parlaq səhifəsinə, Azərbaycan xalqının qürur mənbəyinə çevrildi. Azərbaycan xalqı müzəffər, Ali Baş Komandan İlham Əliyevin ətrafında sıx birləşərək bütün dünyaya öz gücünü, mətinliyini, mübarizliyini nümayiş etdirdi. Azərbaycan 30 ilə yaxın davam edən münaqişədə qalib tərəfə çevrildi. Ərazi bütövlüyümüz bir mənalı olaraq təsdiq edildi. Qarabağ Azərbaycandır. Reallığı 44 gündə mümkünsüzü mümkün etdi. Bu ədaləti 44 gün ərzində yazan Azərbaycan xalqı, bütün dünya Azərbaycanlıları, bütün Türkiyə xalqı bir yumruq kimi birləşərək dünyaya öz gücünü göstərdi. 8 noyabr 2022-ci il Qarabağa qovuşduğumuz tarix. 8 noyabr 2020-ci il Qarabağa qovuşduğumuz tarixi gün. Bugün qələbə günüdür. Şanlı tariximizə daxil olan zəfər günüdür. Böyük qələbəni al qanı ilə yazan şəhidlərimizin intiqamının alınması ilə əldə edilən zəfəri, qalibiyyəti Azərbaycan xalqına bəxş etməklə Ali Baş Komandanımız İlham Əliyev həm də həyatını Azərbaycana həsr edən
Şuşasız Qarabağ, Qarabağsız Azərbaycan yoxdur deyən ulu öndərin arzusunu reallaşdırdı. Qarabağımıza qovuşduğumuz gün, zəfər günümüz mübarək olsun. Yaşasın Azərbaycan xalqı. Qarabağ bizimdir, Qarabağ Azərbaycandır. Elbidə ki, sən mənimsən. Nedirim Ermeskenisin, anladın ben bedenisin. Ha ben geleceğim, Azerbaycan, Azerbaycan. Beden bizim orayı, orasımız cahil. Asak benim, ben bedenim. Asak benim, ben bedenim. Dur. Sevgisiler üveyinde, dadığı düzü çileğinde, ana boyu geleninde, millet sendin yeteneğinde. Benim canımdan, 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 kumdan, böyle sevdim ve vatanı. Vətən mühəbbətində biz qələbə qazandıq. Bir gün anım qurduq, qəhrəmanlar andıq. Tarix yazdı yiğitlər, qamış əzizimizdir. 44 gün müharibə, şalı tariximizdir. Dəmi o yox, düz mənim, əfobasın əldir. Düz məndən qalabaq, dayın qalabilməyəm. Güzel sefer yaşattık, ikiz okullarımız, her birini alırız, milletten hamımız. Yaşa vatan çok yaşa, yaraşır zafer sana, alkış minkir alır zaferi bekşir sana. Dört günden düşmeden, yıklamalar geçti de, 30 ile yıldızı kestiler bizi karabar. Keçdi qorxma şahlıqlar, at alabın içindən, danışadaq nə şeylər, onların mədindən. Aylar illət ötəcək, qürurlu anacaq, şeyyə ölməzdilər, bilgəyi sanacaq. Əziz və dənkan və iqibə var olsun, oğun qızın səni ilə nəbətdə yal olsun. Возвращаю свой дом, и радость бьется в сердце моем. Сюда зовут меня родные облака. Здесь мне дарят свет улыбки друзей, как звездочки глаза у детей. Свежий ветер с гор покажет свой простор. И я счастлив теперь, я пою эту песню тебе. Живи, родной Азербайджан! Волшебный твой рассвет. Пусть все
всегда здесь будет много гостей. Счастливый взгляд родных матерей. И обойдут тебя все беды стороной. И я знаю одно, эту песню пою я тебе. Яша, Духма, Азербайджан. Mən həmişə fəxr etmişəm, ucunda fəxr edirəm ki, mən Azərbaycanlıyam.